sual 76 X = 2 + 3t və X = 2t + 3 tənlikləri hərəkət edən iki cisim hərəkətə başlayandan nə qədər müddət sonra görüşərlər? Aydındır ki, düz xətt boyunca hərəkət edən iki cisim görüşməsi üçün eyni koordinatda olmalıdırlar. Buna görə də biz hər iki tənlikdə x-ları bərabərləşdirsək 2 + 3t = t+3 alarık. Tənliyi t-yə görə həll etsək t=1 alınacaq. Deməli bu cisimlər hərəkətə başlayandan sonra 1 saniyə müddətində, 1 saniyədən 1 saniyanın sonunda görüşəcəklər. Düzgün variant B variantıdır.